Salam, xoş gördük. Bir gün redaksiyamızın poçtuna bir təbrik məktubu gəlib. Həmin təbrik məktubu oxuyuruq. Bu təbrik məktubu Astaradan imzalayan Əli Məmmədov atası haqqında təbrik edir. Bu atası haqqında bu sözləri bizim Davranış TV vasitəsilə bölüşür. Əli Məmmədov yazır. Hörmətli atam Cəfər Muxtaroğlu Məmmədov. Ata, ad günün mübarək olsun. Allah səni bütün başımızdan əskik eləməsin. Mənə arxa dayaq olmuşsan. Allahım səni bizə çox görməsin. Sənin kimi atam olduğu üçün çox xoşbaxtım. Sən bizim hər şeyimizsən. Həmişə səninlə fəxr etmişik. Səni hər gün daha çox sevirik. Varlığınla qürur duyuruq. Sən mənim hər şeyimdən yaxşı varsan. Bizim ki, bizimləsən. Nə yaxşı ki, sən varsan, bizimləsən. Bu təbrikimə, Əlinin bu təbrikinə anası Nəzibə xanım da qoşulur. Biz də Davranış TV kollektiv olaraq təbrikə qoşuluruq və Cəfər müəllim işlərində uğurlar diləyirik. Adınla böyəsin Cəfər müəllim. Bayramın da təbrik günün mübarək olsun.